Məmmədov Sadiq mənə deyir ki, 80 manat deyir, nə puldur ki, sən onun arxasında düşmüsən. Mən buradan bildirmək istəyirəm ki, birinci 80 manat mənim haqqımdır. İkincisi 80 manat yəni mənim üçün böyük puldur. Mənim 80 manata yəni bir günə ehtiyacım var. Kanalımıza müraciət edən İldırım Bayramov bildirir ki, o 2-ci Qarabağ müharibəsi iştirakçısıdır. Bu barədə onun hərbi biletində də qeyd olunub. Deyir ki, buna baxmayaraq ona müharibə veteranı adı və təqaüd kartı verilir. Bununla bağlı aidiyyatı qurum və şəxslərə etdiyi müraciətlərin nəticəsiz qaldığını bildirən İldırım Bayramovun daha ətraflı öz dilindən eşitək. Mənim şikayətim və tələbim ondan ibarətdir ki, mən faktiki Şuşa kənd ətrafında olan döyüşlərdə iştirak etməyimə baxmayaraq, bugünkü günü veteranlığımı ala bilmirəm, təqaüd kartımı ala bilmirəm. Mən müharibədə iştirak etməyimi mənim hərbi biletim də sübut eləyir, təsdiq eləyir. Yəni, hərbi biletimdir bu mənim, yəni baxa bilərsiniz. Bayramov İldırım Sadıqoğlu. Burada da hərbi biletin 7-ci səhifəsində, bax burada 06.11.2020-ci il tarixindən Şuşa kənd ətrafında olan döyüşlərdə iştirak etmişdir. Yəni burada hamısı qeyd olunubdur. Mən bunu 702 nömrəli hərbi hissənin özünün mövrü də burada var. Bu şikayətlə bağlı korpusa yaxınlaşsam da, ikinci korpusa səfərlənməmsə, ikinci korpusdur. Oraya yaxınlaşmışam, korpusun kadra rəisi var orada, Məmmədov Sadiq. Məmmədov Sadiq mənə deyir ki, 80 manat deyir, nə puldur ki, sən onun arxasında düşmüsən. Mən buradan bildirmək istəyirəm ki, birinci 80 manat mənim haqqımdır. İkincisi 80 manat yəni mənim üçün böyük puldur. Mənim 80 manata yəni bir günə ehtiyacım var. Mən özüm ailə başçısıyam, yəni mənim ehtiyacım var 80 manata. Oradan mənə verilən cavab bu oldu. Yəni korpusdan 2 dəfə, 3 dəfə gedib gəldikdən sonra kadra rəisi mənə qəbul edir. Mənə verilən cavab bu oldu. Ondan sonra mən hərbi hissəyə yönləndim, hərbi hissəyə üst tutdum. Hərbi hissədə də mənə hərbi hissə komandiri və halbuki bu peçat vurulan vaxtı Fariz Rüstəmov. Fariz Rüstəmov onda qərargah rəisi idi, bugünkü gün hərbi hissə komandiri. Fariz Rüstəmov da mənə deyir ki, mən heç bir sənə köməkli eləyə bilmərəm. Deyirəm, niyə eləyə bilmərsən? Deyir ki, sən burada döyüş əmri kitabına ayın 10-dan sonra salıblar. Deyirəm, ayın 10-dan sonra salınıbsa, mənim günahım deyil ki, o sizin günahınızdır, sizin texniki səhvinizdir. Bu səhvi də siz düzəltməlisiniz. Mənim burada yəni var, burada qanun nədir, onu yazmışsınız. Bir gün kəsir yazmışsınız, o heç. 5-i 70-əm 6-ı yazmışsınız. Nəsə. Deyir, mən heç bir kömək eləyəməm. Mən əmim oldu, əmim oldu, mənlə bir gün də gedirmişik. Hərbi hissə komandiri, yəni öz boyuna düşən vəzifəni yerinə yetirir. Ona lazım olan hər bir şeyi qaydasında yazılıbdır. Baxa bilərsiniz. Eyni gündə, bax, ayın 6-sı 11-ci ay.